Laçın şəhəri, Zabux və Sus kəndləri Azərbaycan ordusunun nəzarətinə keçən kimi Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq dərhal Azərenerji Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları xüsusi avadanlıq, texnika, malmateriyalla təchiz olunmuş kolonlarla əraziyə daxil olub. Bu barədə qurumun yaydığı məlumatda bildirilib. Qeyd edilib ki, məqsəd ən qısa vaxtda enerji infrastrukturu, dağıdılmış Laçın şəhəri, Zabux və Sus kəndlərində Azərbaycan işığını yandırmaqdır. Artıq mina təmizləyən qruplarla əlaqəli şəkildə ərazidə işlərə başlanılıb.